Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Millət vəkili Fazil Mustafa yasamal hadisələri ilə bağlı absurd ifadələr işlətdi. Belə ki, millət vəkili etiraz edən sakinləri dəstəkləyənləri sürü adlandırdı. İndi isə Fazil Mustafa'nın fikirlərini səsləndiririk. Azərbaycan polisinin başına zibil tökənləri dəstəkləyən iç sürüsünün başında Bəxtiyar Hacıyev kimlər durur? Azərbaycanın sağlam düşüncəli vətəndaşları heç vaxt bu hərəkətə haqq qazandırmaz. Polisin əməlində qanunsuzluq varsa, bunu söyləmək, şikayət etmək, qanunsuz əmələ görə cəzalandırılmasını tələb etmək olar. Ancaq bunları bilərəkdən başlanğıc hadisəni göz ardı edərək, güya insan haqlarını qoruduqlarını bəyan edərək, sosial şəbəkədə dövlətə qarşı, polisə qarşı itaətsizliyi təbliğ edirlər. Bunlara qarşı bugün dirənişimizi göstərməsək, inanın ki, sabah bu dövlətdən əsər əlamət qalmayacaq. Karantin qaydalarında acıca güzəşli davranılsa, bu məmləkət xaosa sürüklənəcək deyən Fazil Mustafa, pandemiya rejiminin qorunmalı olan polislərin vətəndaşların evlərinə sanitariya qaydalarına riayət etməyərək ayaqqablarla daxil olmasını unutmuşdu. İç sürüsü adlandırdığı xalqın verdiyi səslərlə və yaxud həmin iç sürüsünün səsi sayəsində illərlə oturduğu kreslonun rahatlığından kimə nə dediyinin fərqinə belə varmayıb. Bəxtiyar Hacıyev isə öz növbəsində polis tərəfindən zorakılıq və qanunsuzluq edildiyini bildirdi və Fazil Mustafa'nın səsləndirdiyi ifadəni xalqa qarşı təhqir olduğunu vurğuladı. Ümumiyyətlə 7 və 8 iyun tarixlərində yasamalda baş verən hadisələr mən düşünürəm ki, dövlət tərəfindən vətəndaşlara qarşı edilmiş bir mənəvi terrordur və burada bütün qanunlar ayaq altına atılmışdır. Polis tərəfindən zorakılıq edilmişdir, polis tərəfindən qanunsuzluqlar edilmişdir və mən çox təəssüf edirəm ki, Milli Məclisin İnsan Hüquqları Komitəsinin üzvü Fazil Mustafa nəinki polis zorakılığına haqq kazandırır, hətta bunu qınayan vətəndaşları təhqir edərək, mən o ifadələri təkrar eləmək istəmirəm, çünki tərbiyə buna icazə vermir, amma sürü adlandırır. Əgər vətəndaşların hüquqlarına qorumaq, polis zorakılığına qarşı çıxmaq, sürü olmaqdırsa və Fazil Mustafa məni o sürünün başına görürsə, bu mənim üçün böyük bir xətərdir. Fazil Mustafa sonra daha bir absurd ittiham irəli sürdü. Belə ki, deputat, bilirsən ki, sənin dalınca gəliblər, arvad uşağı qapıya niyə çıxarırsan ifadəsini işlətdi. Deyirsən ki, zibil atıb. Başa düşdüm, polisin hamısı savadlı deyil ki, amma adam evə gəlir, qapını döyür. Bilirsən ki, sənin dalınca gəliblər, arvad uşağı qapıya niyə çıxarırsan, özün niyə polisə getməmsən? Bilirsən ki, sənə xəbərdarlıq ediblər ki, polisə gəl, niyə ailə üzvlərini sıxıntıya salırsan? Fazil bəy, bir şey unutmuşsunuz. Səhər saat 7-də normal insanlar yatır. Siz deputatsınız. Yatmağın necə şey olduğunu daha yaxşı bilirsiniz. Fazil bəy, deputatlardan fərqli olaraq, normal insanlar enerji bərpası üçün günün fərqli saatlarında yata bilərlər. Bu vətəndaşlar da səhər saat 7-də yatmağı seçiblər və qapını ailə üzvlərinin açmağı çox normal hadisədir. Əlbət, siz də bütün qapıları özünüz açmırsınız. Xidmətçiləriniz ola bilər, amma sizin arvad uşaq da qapı açır yəqin. Və siz yalan danışırsınız. Səhər saat 7-də heç bir xəbərdarlıq edilməyib heç kəsə. Nə evə bildiriş göndərilib, nə evə icazə kağızı ilə daxil olunub, nə də buradakı hər hansısa bir məhkəmə qərarından söhbət getməyib. Bunları biz uydurmuruq. Vətəndaşların çıxışlarına əsaslanıb danışırıq. Zəhmət olmasa siz də ən azından video görüntülərə baxın. Millət vəkili sözləri ilə heç millətin vəkili olmadığını səsləndirdiyi hər fikirdə bildirib. Belə ki, daha sonra o Dadaş Bünyadzadə küçəsindəki binanın xanım sakininə edilən təhqirə də özünə məxsus cavab verib. Xanımın daha öncədən polis əməkdaşına dovşansan ifadəsini işlətdiyini deyən Fazil Mustafa, polisin də onun cavabını verdiyini qeyd edib. Birincisi, deputat məlumatı olmadığı hadisə haqqında hər hansısa bir rəy söyləməyin düzgün olmadığını hələ də bilmir. Əgər hadisədən məlumatlı olsaydı, 5-6 nəfər polisin üzərinə düşdüyü Azərbaycan xanımının sustuğunu, polislərinin isə özlərini sürü kimi aparmalarını görmüş olardı. Yasamal hadisələrində sakinlərə zor tətbiq edən polislərdən birinin Ağcabədinin icra başçısı Rafil Hüseynovun oğlu olduğu açıqlandı. Jurnalist Həbib Müntəzirin yaydığı məlumatda
içeri daxil olub paltar geyinməsin. Elə bu vəziyyətdə də apar deyən polis kapitanının Şəhriyar Hüseynov olduğu bildirilib. Şəhriyar Hüseynov isə Ağcabədinin icra başçısı Rafil Hüseynovun oğludur. Həbib Müntəzir daha sonra Şəhriyar Hüseynovun qaynatasının isə Suraxanının icra başçısı Əziz Əzizovun olduğunu, bu cür adamların qudurğan övladlarının xalqın üstündə qoçuluq etdiyini, atalarının qaynatalarının xalqı taladığını, bunların da hücum əmri ilə vətəndaşı təhqir edib alçaltdığını vurğuladı. Vətəndaşı təhqir edən polis əməkdaşının hərəkəti bağışlanmaz hal kimi qiymətləndirilərək tutduğu vəzifədən azad edildi. Təhqir edilən qadının Bakı Şəhər Baş Polis İdarəsinə dəvət edildiyi və ondan üzr istənildiyi bildirildi. Lakin polis tərəfindən aşağılanan Gülər Süleymanova hələ polis idarəsinə getmədiyini söylədi. Yasamal rayonu Dadaş Bünyadzadə küçəsindəki binanın xanım sakininə yüksək səslə səndə dovşansan, ərində dovşandır deyən polisin vəzifəsini itirdiyi bildirilir. İyunun 9-unda isə hökumət mediası səndə dovşansan, ərində dovşandır fikrini işlədən polisin işdən çıxarılması xəbərini tirajlayıb. Lakin həmin polisin adı və soyadı bildirilməyib. Daxili İşlər Nazirliyinin məlumatında deyilir ki, zibil atanlar saxlanılarkən çəkilmiş video görüntülər araşdırılıb, bu zaman əməkdaşlardan birinin bir qadınla yüksək səs tonunda danışaraq onun həyat yoldaşının ünvanına yersiz ifadələr işlətməsi müəyyən edilib. Nazirlik polis əməkdaşının hərəkətini bağışlanmaz hal kimi qiymətləndirərək onu tutduğu vəzifəsindən azad edib. Polis barəsində xidməti yoxlama aparılması haqqında qərar qəbul edilib. Həmin qadın Bakı Şəhər Baş Polis İdarəsinə dəvət edilib və ondan üzr istənilib. Lakin polis tərəfindən aşağılanan Gülər Süleymanova hələ polis idarəsinə getmədiyini deyib. Qadının sözlərinə görə ona polisdən zəng edilib, mənə bir neçə dəqiqə əvvəl zəng edib idarəyə dəvət etdilər. Dedilər ki, üzrxahlıq üçün dəvət olunursunuz. Amma polisin işdən çıxarıldığını bilmirəm deyə Gülər Süleymanova əlavə edib. Niyə çıxdın atancım rəhbər eləyirsiniz bizə? Mən niyə fit çalırdım sizə? Niyə fit çalırdım sizə? Hə? Niyə simülatordunuz orada? Görün bir təhmil deyir qrafda. İndi gəlmişsə quzu bax, doğuşansın, doğuşan. Doğuşan. Gən ərin də doğuşan. Doğuşan. Milli Şura öz növbəsində polis zorakılığına etiraz etdi. Belə ki, Milli Şura xalqla əsir götürülmüş əhali kimi davranmaq praktikasına son qoyulmalı olduğunu bildirdi. Vətəndaşlara qarşı törədilən polis zorakılığı və alçaldıcı rəftara dair Demokratik Qüvvələrin Milli Şurasının etiraz bəyanatında iyunun 8-də Yasamal rayonu Dadaş Bünyadzadə küçəsində yerləşən yaşayış massivinin dinc sakinlərinə qarşı Daxili İşlər Nazirliyinin Çevik Polis Alayı tərəfindən törədilən kütləvi zorakılıq, qeyri-adekvat güc tətbiqi və insan ləyaqətinin alçaldılması əməllərindən hiddətləndiyini bildirir. Milli Şura olaraq dövlət adından həyata keçirilən mənəviyyatsız və axlaqsız əmələ, öz vətəndaşına qarşı sərgilənən bu qeyri-insani, alçaldıcı və barbar davranışa sərt şəkildə etiraz edir. Bu cinayəti törədənlərin məsuliyyətə cəlb olunmasını Daxili İşlər Nazirliyinin rüsvayçılığa görə Azərbaycan xalqından və şərəf və layiqətini alçaltdığı Azərbaycan vətəndaşlarından üzr istəməsini tələb edirik, deyə bəyanat bildirilib. Bununla yanaşı, sənəddə polisin məhkəmə qərarı olmadan vətəndaşların mənzilinə daxil olması, qanuna zidd şəkildə insanlara qarşı hədsiz zor tətbiq edilməsi, aşağılayıcı rəftarı Azərbaycan Konstitusiyasına, Avropa İnsan Hüquqları Konvensiyasına zidd olduğu xatırladılır. Bəyanatda həmçinin Azərbaycan Daxili İşlər Nazirliyi adlanan və artıq çoxdan konstitusion nəzarətdən çıxmış qurum, nəinki bu mənəvi siyasi hüquqi rəzaləti və cinayəti özü icra edir. Hətta ölkə əhalisinin özünü qorxutmaq və haqları uğrunda mübarizədən çəkindirmək məqsədi ilə insan ləyaqətini alçaldan bu işgəncə kadrlarının video lentə çəkərək sosial şəbəkələr üzərindən kütləvi şəkildə yayılmasının qayğısına qalır, deyə qeyd edilir. Milli
Milli Məclis sədrinin birinci müavini, Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli isə Yasamal rayonunda baş verən hadisələrlə bağlı müsahibəsində bu fikirləri səsləndirdi. Polisin tutma saxlama ilə bağlı həyata keçirdiyi tədbirlər qanunvericilikdə nəzərdə tutulub. Tam qanuna uyğun olaraq bu tədbirlər həyata keçirilib. Xanım vətəndaşla davranışda isə etik davranış qaydasının pozulması müşahidə olunub. Buna da adekvat reaksiya verilib. Hesab edirəm ki, biz bu məsələdə günahkar axtarışında olmalı deyilik. Bu bir episodik haldır. Burada qaydanı pozan hər iki tərəfdən şəxslər müəyyən olunub və tədbirlər görülüb. Həftə sonu evdən çıxmaq qadağan olacaq. Belə ki, 2020-ci il 14 iyun saat 00-dan 16 iyun saat 06:00-a dək Bakı, Gəncə, Lənkəran və Sumqayıt şəhərlərinin Abşeron, Yevlax, İsmayıllı, Kürdəmir və Salyan rayonlarının ərazisində sərtləşdirilmiş karantin rejimi tətbiq ediləcək. 2020-ci il 14 iyun saat 00-dan 16 iyun saat 06:00-a dək Bakı, Gəncə, Lənkəran və Sumqayıt şəhərlərinin Abşeron, Yevlax, İsmayıllı, Kürdəmir və Salyan rayonlarının ərazisində xüsusi təyinatlı qəza bərpa, təcili tibbi yardım avtomobillərinin və fəaliyyətini icazə verilən orqanların, həmçinin onların əməkdaşlarına məxsus şəxsi avtomobillərin, eyni zamanda yaxın qohumlarının dəfnində iştirakla əlaqədar vətəndaşların şəxsi avtomobillərinin hərəkəti istisna olmaqla, bütün iş, xidmət və ticarət sahələri üzrə fəaliyyət, eyni zamanda ictimai nəqliyyatın və avtomobillərin hərəkəti dayandırılır. Həmçinin 2020-ci il 14 iyun saat 00-dan 16 iyun 06:00-a dək Bakı, Gəncə, Lənkəran və Sumqayıt şəhərlərində Abşeron, Yevlax, İsmayıllı, Kürdəmir və Salyan rayonlarında əhalinin yaşayış yerlərini və ya olduğu yerləri tərk etməsi qadağan edilir. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.